Biz kvaratenli mevzusuyla devam edelim dersimizi. Kvadrat tenlik. AX kvadratı üstte gel BX üstte gel Z beraberdir sıfır şeklindedir. Burada A fərqlidir sıfır olmalıdır. Şagirdler düşünmeyin ki, eğer A sıfır olsaydı ifadənin mənası olmazdı. İfadənin mənası olardı. Sadəcə ifadə BX üstte gel Z beraberdir sıfır şeklinde düşəcəkdir ve bu da kvadrat tənliyi olmur. Kvadrat tənliyi olmadığı için burada A'nın sıfırdan farklı şartını biz vermeliyik. A birinci həddin, B ikinci həddin əmsalıdır, C isə sərbəst həddir. Kökləri düsturu. Kvadrat tənliyin köklərini biz bu düsturla tapacağız. İlk öncə diskriminantı tapırıq. Diskriminant bərabərdir. B kvadratı çıx 4 vur A vur C. Birinci kök, mənfi B üstə kök hatta D bölü 2A. İkinci kök isə mənfi B çıx kök hatta D bölü 2A. Belə bir misal vermişəm. Bu kvadrat tənliyi həll etməli. Şagirdlər, bu tənliyi həll eləmək üçün, qoy mən bunu bu tərəfdə yazım. Yəni, tənliyi həll etmək onun köklərini tapmaq deməkdir. A 3 olarsa, A'ya 3 verdim. Yəni, A'ya 3. Burada A'nı 3 kimi nəzərdə tutmuşam, değil mi? A 3 deyil, B mənfi 4 deyil, mənfi 4'dür. C isə 1'dir burada. Diskriminant necə idi? B kvadratı çıx 4 vur A vur C. B'nin yerində mənfi 4'dür. Yəni, mənfi 4'ün kvadratı çıx. 4 vurulsun A, vurulsun C. Cavab elədi 4. Sonra birinci kökü tapıram bu düsturla. Mənfi B. Həmin mənfini qoyuram mən bəri başdan. B'nin yerində mənfi 4'dür. Mötərizdə mənfi 4. Üstə kök altında D. Yəni, diskriminant neçə alındı burada? 4'dür. 4'dən 2 çıxır. Baxın, yazdım bura. Məxrəzdə de 2 vurulsun A'dır. A'nın yerində yazmışam 3. A 3'dür. Görürsünüz mü? Eləyəcək 6'da 4 üstə gəl 2. Birinci kök olur 1. İkinci kök isə çox sadədir. Yəni burada toplamadırsa, burada çıxma qoyursunuz, ikinci kökü tapırsınız. İkinci kök eləyəcək 3'də 1. Yəni kvadrat tənliyin bu vəziyyətdə 2 kökü oldu. 1 və 3'də 1. Şagirdlər, bəzən kvadrat tənliyi siz vuruqlara ayırmaqla da həll eləyə bilərsiniz. Məsələn, mən bu misalda kvadrat tənliyi vuruqları ayırmaqla həll edəcəm. Vuruqları ayırmağı qaydasını deyərək bir balaca yaddaşınızı təzələməyə çalışım mən. 25x üstə gəl. 2 tam onda 4 bərabərdir 0'ı vuruqları ayırıram. Onu 2 onda 4'ə vuranda elədi 24. 10x kvadratı, 10x kvadratı. 24 nəyə görə dedim? Çünki mənfi 25'i elə ədədlərə parçalamalıyam ki, onların da hasılı 24 olmalıdır. Mən yazacağım bunu. Mənfi 24 x çıx x. Baxın, mənfi 24'ü mənfi 1'e vursanız, bu da eləyəcək müsbət 24. Üstə gəl 2 tam onda 4. Bərabərdir 0'a. Şagirdlər, indi isə vuruqları ayırın. Buradan mən 10x'i çıxardıram mötərizə xaricinə. Qalır içəridə x çıx 2 tam onda 4. Daha sonra bu ikisindən də mənfini atıram mötərizənin qarşısına. Alınır x çıxılsın 2 tam onda 4. Aydındı mı? Bərabərdir 0. Daha sonra x çıxılsın 2 tam onda 4'ü çıxardıram mötərizə xaricinə qalacaq 10x çıxılsın 1. Bax, gördünüz mü? Mən kvadrat tənliyi əmələ gətirən çox əlini vuruqlara ayırdım. Ümumiyyətlə siz bir şeyi yadda saxlayın. Eğer siz hardasa birbaşa bu şəkildə tənliyə rast gəlsəz, siz o zaman vuruqların hər birini sıfıra bərabər eləməlisiniz. Yəni, x 2 tam onda 4 bərabərdir 0. Buradan x bərabərdir 2 tam onda 4'ə. Aydındı mı? Daha sonra 10x bərabər, 12 çıx 1 bərabərdir 0. Buradan 10x bərabərdir 1'ə. Buradan da x bərabərdir. 1'i 10'a böldük. Eləyəcək 0 tam onda 1. Yəni bu olur birinci kök. Bu da olur ikinci kök. Aydındı mı? 2 tam onda 4 və 0 tam onda 1 ədədləri tənliyin kökləridir. Salam əziz şagirdlər. Kvadrat tənliyin bir neçə xassəsi ilə tanış olalım. Bunlar çox önəmlidir. Yəni diskriminant sıfırdan böyük olarsa tənliyin iki müxtəlif kökü var. Şagirdlər, siz kökləri düsturunu yadınıza salın. Orada
Üstə gəl çoxaltda de, sıx çoxaltda de. X1 ve X2'nin birbirinden fərqi nə idi? Diskriminantın müsbət veya mənfi olması idi. Yəni çoxaltda diskriminantın müsbət veya mənfi olması ilə fərqlənirdi. Diskriminant sıfırdan böyük olarsa aydındır ki, müsbət ədəddən müsbət çıxacaq və müsbət çoxaltda de ilə mənfi çoxaltda de də fərq olacaq. Amma diskriminant sıfır olanda üstə gəl sıfırla çıx sıfırda bir fərq yoxdur. Ona görə tənliyin kökləri bir-birinə bərabər olur. Buna deyirlər iki bərabər kök olsun və yaxud da yeganə kök olsun. Bunlar eyni anlayışlardır. Diskriminant sıfırdan kiçik olduqda isə mənfi ədəddən kök çıxmadığına görə tənliyin həqiqi kökləri yoxdur. Yəni burada həqiqi köklərdən söhbət gedir. A-nın hansı ən böyük qiymətində, tam qiymətində tənliyin kökü yoxdur. Baxırıq bura, tənliyin nə vaxt kökü olmurdu? Diskriminant sıfırdan kiçik olanda. Deməli, diskriminantı tapırıq. B 8-dir. A 3-dir. Yəni kvadrat tənliyindəki, yəni AX kvadratı üstə BX, üstə C bərabərdir. Sıfır tənliyindəki A'dan gedir şagirdlər söhbət. Yəni burada A 3-dir. C-nin yerində isə bu durur. İfadə nə qədər uzun olur olsun, X dəyişəninin olmadığı ifadə burada C sayılır. Yəni sərbəstdir. Baxın, elə həmin şeyi yazmışam mən bura. Diskriminant tapıb sıfırdan kiçik eləmişəm. Bu da bildiyiniz sadə bərabərsizlikdir. Bunu həll edirəm bu şəkildə. Və burada A kiçikdir, mənfi 3-dən 3-də 1 alınır. Mənfi 3-də 3-dən 3-də 1-dən kiçik olan tam ədədlər mənfi 4, mənfi 5, mənfi 6 və s. Və bunların içərisində də ən böyüyü mənfi 4-dür. Sualı mən belə qoymuşdum ki, A-nın hansı ən böyük tam qiymətində? Yox, əgər desəydim ki, A-nın hansı qiymətlərində tənliyin kökü yoxdur, onda cavab belə olacaqdı. Mənfi sonsuzluq mənfi 3 tam 3-də 1 aralığında kvadrat tənliyin kökü yoxdur. İkinci sual da bunun kimi şagirdlər. Bu da sadədir. Yəni A-nın hansı qiymətdə tənliyin kökü yoxdur? Yəni diskriminantı tapmalıyam burada da. B-nin yerində mənfi 2-dir. Kvadratı eləyəcək 4. Çıxılsın 4 vurulsun A. A-nın yerində nə durub burada? 1-dir. 4 vur 1 vurulsun C'nin yerinde duran A. Bera kiçiktir 0. Aydındı mı? Şagirdler, kökü yoxdur mən diğer tarafta dedim. Gəlin bunu biz belə əvəz edəyin. Kökü yoxdur deysa bu şekilde həll edəcək. Kökü yoxdurun əvəzinə, eğer bunun əvəzinə desə ki, tənliyin 2 bərabər kökü var. Deməli 2 bərabər kökü var. Kökü olsun. O zaman neyini edəcəyik? Biz diskriminantı sıfıra bərabər edəcək. Belə davam edəcək misal. Mənfi 4 A bərabərdir. Mənfi 4 A bərabərdir 1. Yəni A'nın bir qiymətində tənliyin yeganə kökü var.